Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış model Səmra Hüseynova Sezurasız Show News verilişində qonaq olub. Biri az xəbər verir ki, Səmra veriliş zamanı açıqlamaları ilə gündəm yaradıb. O veriliş zamanı aparıcıya göndərilən xanımla intim görüntülərindən danışıb. Həmin vaxtı içkilidir. Piyano olanda da adam bilmir nə etdiyini. Qız-qıza öpüşürük normaldır, nə var ki burada? Mənə xanımlardan daha çox təkliflər gəlir. Qadınlar mənə daha çox dəyər verir nəinki kişilər. Oğlanlar həmin dəqiqə yataq istəyir. Daha sonra aparıcı modelə həmin görüntüləri göstərərək bu xanıma niyə yox demisən sualını ünvanlayıb. O isə cavabında istədiyimi eləmədi ona görə cavabını verib. Daha sonra əlavə edib ki, mən həmişə arzu etmişəm ki, dəniz kənarında evim olsun və bir rəfiqəm olsun ömür boyu yaşayım onunla.